Salam əziz izləyicilərim. Bugün mən çox dadlı bir yeməyin reseptini sizlərlə bölüşəcəm. Həm görünüşü gözəl, həm asan formada hazırlanan, həm də dadı möhtəşəm bir yeməkdir. Videolarımın davamı üçün bəyən düyməsinə basıb kanalıma abunə olub mənə dəstək olmağı unutmayın. İndi isə keçək hazırlamasına. Kartofları soyuduqdan sonra videoda göründüyü şəkildə dörtgünc formada doğrayırıq. Doğradıqdan sonra yeni təzədən biraz yuyub, suyu əlavə edib qaynamağa qoyuruq. Üstünə isə biraz duz, sarı kök, istiot əlavə edib qaynadırıq. Sonra isə tavaya 350 qram qiyməni əlavə edirəm. 2 soğanı daxırda doğrayıb etin üstünə əlavə edib pişməyə qoyuram. Biraz pişəndən sonra duz, istiot, biraz da sarı kök əlavə edib yaxşıca qarışdırıb bişirirəm. Sonra isə tomat pastasını da əlavə edirəm. Bir qaşıqdan biraz çox. Yaxşıca qarışdırıram. Etimiz də, kartofumuz da hazırdır. İndi isə bişirəcəyimiz qabaqcadan yağlayırıq. Sonra kartofları püre halına gətirib düzəliş edirik. Düzəliş elədiyimiz pürenin üstünə bişirdiyimiz eti də o formada düzəldirik. Sonra isə tyorkadan keçirdiyimiz şonlan pəndirəni üstünə səpirik. Səpdikdən sonra 180 dərəcədə qızdırdığımız sobaya 10-15 dəqiqə pişməyə qoyuruq. İnanın çox dadlı, möhtəşəm bir yemək alınır. Siz də bu formada eləyib evdə nuş eləyə bilərsiniz. Videolarımın davamı üçün bəyən düyməsinə basıb kanalıma abunə olub mənə dəstək olmağı unutmayın. Hələlik.